Prezident İlham Əliyev Lüksemburg Böyük Hersaqlığının ölkəmizdə yeni təyin olunmuş Fövqəladə və Səlahiyyətli səfiri Alain De Mousserin etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra dövlətimizin başçısı səfirlə söhbət etdi. Səfir Alain Demoisel Lüksemburqun Azərbaycanda akkreditə edilən ilk səfiri olmasından məmnunluğunu bildirərək, bu təyinatın və səfir kimi fəaliyyətinin ölkələrimiz arasında siyasi və iqtisadi əlaqələrin inkişafına, eyni zamanda insanlar arasında təmasların artmasına xidmət göstərəcəyini qeyd etdi. Prezident İlham Əliyev Lüksemburg Böyük Hercoqluğunun səfirinin Azərbaycanda akkreditə olunmasını əlaqələrimizin yaxşı göstəricisi kimi dəyərləndirdi. Dövlətimizin başçısı Azərbaycan ilə Lüksemburq arasında əlaqələrin həm Avropa İttifaqı çərçivəsində əməkdaşlıq baxımından önəmini qeyd etdi. Prezident İlham Əliyev əməkdaşlığın inkişafı üçün səylərin fəallaşdırılmasının zəruriliyini bildirdi. Alaynde Muserin səfir kimi əlaqələrimizin genişləndirilməsi üçün töhfə verəcəyinə ümidvarlığını ifadə edən prezident ona fəaliyyətində uğurlar arzuladı. Səfər zamanı ölkələrimiz arasında qarşılıqlı sürətlə məlumatlandırmanın və iqtisadi təmasların artırılmasının vacibliyi qeyd olundu. Səfir COP29-un Azərbaycan da keçirilməsi barədə qəbul edilmiş qərarla bağlı təbriklərini dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev təbriklərə görə minnətdarlığını bildirdi. Yaşıl enerjiyə keçid, yüksək və kosmik texnologiyalar sahələrində Lüksemburgun zəngin təcrübəyə malik olduğunu deyən səfir bu sahədə də əməkdaşlıq üçün böyük imkanların olduğunu qeyd etdi. O, Lüksemburgun əsas daşıma şirkəti olan CargoLux ilə Azərbaycanın uğurlu əməkdaşlıq etdiyini vurğuladı. Söhbət zamanı ölkələrimiz arasında bank maliyyə, nəqliyyat və digər sahələrdə əməkdaşlıq imkanlarına dair fikir mübadiləsi aparıldı.